Dediğini görüyorum. Konstab şu kara bakmalıydı. Madde miktarı. Ama kadar o kadar. Sayfa neçeden? Hangi suallara bakarız? Suallarınızı verin gelsin bir bir bakar. Menden varsa buyursun. Necə? Məndə səhifə 33-dən də sualım. Məndən qabaq hansısa müəllimə əvvəlki səhifələrdən varsa. Məlumə səhifə 33-də kimyəvi formullar üzrə sıfırmalar hə. Sual neçədir müəllimə? Sual 94-dü. Əslində orada 93-cü sual ona oxşar sualdır. Mən də sizdə dinləmişəm videoya yazıda. Başa düşmüşəm. Sadəcə olaraq burada 13.6 yəni tam ki kəsir olmaq məbriyyət çaşdırır. Bir bazı izahat verirsəniz. Kim işləyib yoldaşlar bunu? Məlumlarımızdan bəziləri yoxdur. Yoldaşlar işləyə bilən var mı? 94-cü suala baxırıq. 94. Mən də işləmişəm. Əla, necə işləmişsiniz mənim? Kömək eləyin görə biləz bizə. Deməli, S3 6 üstə gəl, S3 8. Birinə X vermişim, birinə Y vermişim. Bunların birlikdə dəmi 3.6-dır. Deməli, yazmışam 3 X üstə gəlinsin 3 Y. Bərabərdir 3.6. Deməli, 3-ü mötərizə xaricinə çıxartmışam. Deməli, 3 mötərizədə x üstə gəlinsin, y bərabərdir, 3.6 bölünsün 3. Aha, sonra buradan da x üstə gəlinsin, y bərabər. Bəli. Ha, buyurun, buyurun, devam edin. X üstə gəlinsin, y bərabərdir, 3.6 bölünsün 2-yə. Bu da edir 1.2. 3-ə bölünsün 3-ə 1.2. 3.6, mən daldım axı 1.2. 3.6-dan 1.2-ni çıxdım. Yerdə aldım 2.4. Bu heliumun çəkisi qramıymış da, yəni heliumun moludur. Bəli. Onda vurursan 4. Moludur, hə. Heliumda 4 olduğuna görə 4-ü vurmuşam 2.4-ə, almışam 9.6. Baxın, indi burada tənlik qurmaq əvəzində belə bir şey eləmək olar da. Yəni, fərqi yoxdur. Bu maddənin de içində 3 mol karbon var, bu maddənin içində 3 mol karbon var. Fərqi yoxdur deməli. Hansından, nə qədər olmaq? Yəni, əsas odur ki, 3.6 mol karbon olması üçün bu maddələrdən ikisi bir yerdə nə qədər olmalıdır məlumə? Baxın, 3.6 mol karbon olması üçün bu maddələrdən birlikdə 1.2 mol olmalıdır. Ki, 1.2-ni 3-ə vursaydınız eləcək məlumə? 3.6 karbon eləyəcəm. 3.6. Aha. Aha. Aydın da müəllimlər, yəni burada tənlik qurmaqdansa, rahatlıqla bu maddələrin hər ikisinin içində 3 mol. Uzun getmişəm də yolun. Bir balaca elə bir şey orada tənlik qurmaqda gərək yox idi əslində. Elə 1.2 mol bu maddələrdən olmalıdır ki, 1.2 vuraq. Bunların indeksindəki 3 nə eləyir? İçində də 3 dəfə yoxdur ki. Eləyir 3.6 mol karbon. Deməli sən demə bu maddələrin ikisi bir yerdə 1.2 moldur. 3.6 mol ümumi qarışıqdır. Bunu 2-yə bölə bilərdim. 3.6-nı. 3.6-nı 2 olduğuna görə 2-yə bölürəm də belə deyim. 3.6-nı 2-yə niyə bölürsünüz? 2-yə bölə bilərdim. Yoxsa 1.2 ilə məntiqlə götürürəm. 1.2 ikisinin birlikdə kütlə. İkisinin birlikdə moludur. Baxın müəllimlər. Ta ki belə deyək. Sizə 3.6 mol karbon lazımdır. Düzdür mü? 3.6 mol karbon olmalısa bunlar ikisi birlikdə İkisi birlikdə 1.2 mol olsalar 1.2 vuraq 3 necə eləyir? 3.6 mol. Deməli 3.6 mol karbon olmuş olur. İkisi birlikdə 1.2 mol olanda yarayır. İnanmırsınız məsələn gəlin yoxlayaq. Tutaq ki 1.2-ni gəlin buna verək 0.8 buna da verək 0.4. Nə eləyir? 0.8 vuraq 3 2.4 0.4 vuraq 3 1.2 cəmi eləyir 3.6. Yəni, fərqi yoxdur. Necə bölürsünüz? Bölün. Ümumilikdə bundan ikisində karbon sayı 3-də nədir deyə? İkisi birlikdə 1.2 mol olanda bu maddədən 1.2 vuraq indeksi 3 eləyir 3.6 mol karbon. Aydındır burası? Əgər 3.6 mol qarışığın 1.2 molu bunlar ikisi bir yerdədirsə yerdə nə qədər qalır? 2.4 mol. 2.4 molda heliumun payıdır.
Heliumun da 1 Ha, molu o da onun 4 burada. varsa 2 onda 4 vurak. 4 eliği ne kadar? 9 onda 6 ele mi? Aydın değil mi Meryem? Kimin sorusuysa? Kimin sorusuydu arkadaşlar? Aydın değil. Sesiniz kırıldı Tam Meryem. kesilmeyen şahsıdır. Ne? Kesilecek emler. Benim geldi. Tam kesildi diye bilen arkadaşlar. Çok sağ olun. Başa düştüm. Buyurun. Arkadaşlar. Nöbet sor Evet, arkadaşlar. mən de burada 106'da var idi. Burası elementikle baktım izahlara. Mentikle tapmak daha doğru olardı. Uzun uzun adı gedince. Yani uzun uzada gitmek vaxt etkisidir Nerede? Yani sol 106. 106 bel. Bakın şöyle. Mən o gün de bu tipte bir sual vermiştim size. Bu tiplerde adam biraz şaşır. Hocam biz buna baksana biz. Hocam biz bunu mantığını diyelim. Ha. Məntiqlə eləmişik de. Onu deyirəm ki, yəni məntiqlə eləmək daha asan yoludur. Ha, bəli. Elə o formada elədik. Bəli. Məndə bir de 136'da var. Düzdür, orada izah verilib. Ama tam olarak başa düşmədim ki, izah nə üçün burada 4'ə vurulur. Valent elektronların sayı. Mən 136 Valent izahına telefonu doğru. sayı tam rəqəm olsun diye yani. Belə deyək de. Valent mesela Niye məhz 4'te? 5'e vurun ha. 5'e vuran da tam rəqəm eləyir mi mesela? 3'e vurun. 3'e vuran tam 2'ye vurun Hə, mesela. o məntiqlə tam ədəd olmağımızdan Tam ötürü. Hə, minimum bax bunu mesela başa düşə 2'ye vuran tam bilmirəm. rəqəm alınmır mesela. Tutaq ki belə deyək de. Bunun altta %75'inde ne kadar Valent telefonu sayı? 4 tane 5 vuran Tam 23. 1511 ha Aha. burası 11 Bu ne 23. kadar eləyir bu? Neçə mol deməkdir bu? 4 tane 515 vuran 23. Ne kadar deməkdir yoldaşlar? 0 tane %75 deməkdir. Düzdür mü? Deməli 0,75. 0 %75 mol valent elektronu var. Bu maddenin 6,75 gramında Ne kadar 0,75 bu? mol valent Aha, elektronu var. 70. Düzdür mü müəllimə? Aha. Onu da bir mol bir götürürük. İndi bəli, bunu elə bil ki, siz Aslan. gətirin yaxşı 2 gram. 2, bunu devlete tam rəqəm aparmaq için neçə vurmalısınız siz bunu? 2'ye vuranda neçə edir məsələn? 1,5 edir. 1,5 valent elektronu var mı asıl elementin? Valent elektron Yok da. dediğimiz şey ya bir tane, ya iki tane, Ya ya üç tane, ya dört tane düzdü mü? da yani Tam rəqəmə getirmek için. bir onda bir şey olabilir. Tam rəqəm götürmek için. Bəli, Hem tam başa rəqəmə getirmek için düştüm. bunu Tam dörde rəqəm vurmak götürmek. məcbur ki. Eləsin dörde vuranda bunu eləyir. 3 mol valent elektronu. Bunu da 4'e vuran da eləyir 27. Deməli 27 gram. Ha. 3 de valent elektronu da alüminyum var. Yani burada görürsünüz ki bir neçə Ha, element bir tane var. alüminyum. Bunu yoxlama ilə bu formada eləyirik de yani. Ha, yerine koymakla sadece o mənə çatmayan o istəyir ki, niyə məhz 4'e vururuz? Yani tam rəqəmi getirmek için de 2'ye vuranda tam rəqəm eləmir. 3'e vuranda tam rəqəm eləmir. Yani kəsr eləyir de belə deyək de yani. Aha, tamam, anladım. Çok sağ olun. Buyurun. Mənim olar bir dəqiqə. Orada mən altı yüz 75'e 4,5 götürmüşəm. Aha. Enayə da x götürüp 9 satmışam. 9 O tatlı. 9'u da oradaki atom 20 elə ki yerine koyup bölmüşəm tam 9 düşüb. Elə bir 27 düşüb. 27'ni 9'a bölende tam 3 düşür diye o birilerini de böyle vermedi. Mən hele götürdüm. Ha, elə deyə bilərsiniz. Bəli, tam doğru eləmişsiniz. Bəli. O da problemli bir şey deyil. Eyni. Müəlliməmiz deyir ki, yəni bu qədərə, bu bəs Necə bir bir dənə ətraflı mol değerli zəhmət olmasa. 6'dan %75'e 4 tam 505 vuran Aha. 23 değil mi? Bəs Na qədərə, yəni Aha. 6,2'de, yəni 1 mola bəs neçə gram eləyir? X gram. X'i müəllimə deyir, buradan tapmışam 9 gram. Düzdür mü? Aha. Burada hansı maddəni, mesela 56'ını müəllimə deyir, 9'a bölmüşəm. Tam bir rəqəm Ha, alabilmemişim. bir olarak bölmek lazımdı. Ha, o da 27 maraqlı məsələn fikirdir. Bak, bölən bu daha 9'a yaxşıdır. 3 düşür məsələn. Belə bir variant edə bilərsiniz. Veyahut
tersine bunu vurabilirsiniz. Dört tam rakamı getirebilirsiniz. Ele eyni epizodlar içinde yani yine de yoklamak lazım. Ama mesela biz elediğimiz yolda artık bir yoklamaya düşmürük de yani. Oradan tam rakamı getirene görünür artık hanselim. Şimdi kim ana rahat ederiz. Sonra arkadaşlar. Buradan işlemişiz mi? 131'i. Sorular var diye ne dedi? Yani karanlık kalan bir nokta var mı bu sorularda? Bu Emin Zeferci'de. Emin bu adına bilen hatırlamayan mısınız siz yoksa? Emin Zeferci. Ben. Buradan sorularınız varsa bir çetinlik gelen mesela varsa deyin bakalım olarak. 131'e mi? Belki bir 8 defa kulağı asmışam 131'e. Aha. Ahır başa düştüm. Aslında bir daha izah isteyen var mı 131'e? Müellimimiz bize izah eylesin. Ben bir de değersiz de yazmışam oraya bakalım. Tası yine de demek yaxşı olur. Bəli. 131'i birinci müəlliməmiz izah eləsin. Müəllimə deyil, başa düşür. Görəm, onu kömək eləyək, sonra mən də yenə izah eləyərəm. Narat olun. Müəllimimiz bir dənə birinci desin. Mən izah eləyim. İzah eləyəndə deməli bu görürsən? Hə, buyurun. Aha. Deməli bizə 2 dənə qab verildi. Müəllim də deyir ki, 2 dənə qab gözümüzün önündə olmalıdır. Ki, yəni biz onu sanki qabağımızdadır, onu doldururuq özümüz. Birini X götürək. Birinci qaba. İkinci qaba isə 4 dəfə az deyirsə 4x götürək. 4 dəfə 4 dəfə x götürürəm mən ona 4x x üstə gəlinsin 4x. 32 nə bilirik ki 32-dir də. 4x vurulsun 32. Birinci qabda da hidrogen deyir axı bizə. Hidrogenin mol miqdarını əlavə edir. Orada x-ə də 2 verirəm. 4x üstə gəlinsin 4x, yəni oksigeni bərabər neçəyə? 8x-ə. X-i burdan ümumi tapırıq nə olur bizdə? 7x oldu. Deməli bir deyirəm, səsiniz arada qırıldı, sizin səsiniz arada qırıldı. Deməli, müəllimimiz deyir ki, buna x verdi. Bura 4 dəfə çox idi deyə buna 4x verdi. 4x verdi, bəli. Buna nə verdik? Y qədər hidrogen verdik məsələn buna. Y qədər hidrogen verdik, bəli. Bilmirik. Aha, hidrogen də bilirik ki, axı 2-dir. 2-dir. 2 olduğuna görə. Molu deyir axı burada. Mol miqdarı. Hidrogenin mol miqdarı 2 olduğuna görə 2 götürmüşəm onu. Ümumilikdə mənim 8x-im var. Ümumilikdə mənim 8x-im oldu. Düzdür? Deməli 8x-im oldu. Buradan da tapanda x üstə gəlinsin 7x olacaq. X-i tapanda, x hidrogen tapanda. 7x hidrogen əlavə olunub da, belə deyək. Aha. Sonra oradan da kəsirlərlə yazıram ki, 7x bölünsün 2-yə, o da 4x bölünsün 32-yə. Sonra yenə çevirəndə 7 vurulsun 16 bölünsün 4-ə, bərabərdir 28-ə. Yəni, mən bu nəticəni çıxartdım. İndi bilmirəm ki, necə başa düşdü. Doğrudur. Mənəmiz deyir ki, bax, bu x verdik birinci qaba. İkinci qaba da 4x verdik. Çünki ikinci qab, birinci qabdan görünür ki, böyükdür və 4 dəfə ondan kütləsi çoxdur. Bu qabların öz kütlələri. İkinci növbədə qaba əlavə olunan maddələrin kütlələri. Birinci qaba hidrogen əlavə eləmişik. Nə qədəri bilmirik hidrogen əlavə etdiyimiz hidrogen kütləsi. Y qədəri falan bilmirik nə qədəri də. İkinci qaba da qabın kütləsi qədər oksigen. 4x qədər oksigen əlavə eləmişik. Və qabların kütlələri bərabərləşib. İkisinin də kütləsi bərabərləşibsə, yəni bunun kütləsi 8x-dir. Bunun da kütləsi o zaman 8x olmalıdır. Düzdür müəllimə? Bu da 8x olmalıdır. Bunun 8x olması üçün gələn onda y nə olmalıdır müəllimimiz deyir. Y olmalıdır matematik olaraq 7x. Mənim elə onu x plus y kimi yaza bilməli. X plus y bərabər 8x. Bəli, elə x plus y bərabər 8x, sonra y nəyə çıxır? Bərabər 7x çıxır, deyir. Düzdür mü? 7x-ə. Bəli. Bura qaranlıq şey var. Yox. Daha rahat bir yolunu da bundan sonra deyər inşallah Naratomun. İndi burada, indi burada. Sizə demir ki, bu əlavə olunan maddələrin kütlələrini müqayisə edin. Deyir ki, bunların mollarını müqayisə edin. Bax, desəm ki, məsələn, 10 qram hidrogen neçə moldur? Deyirik ki, 5 mol. Onu bölürük 2-yə. İndi 7x qram hidrogen neçə moldur desəm? 7x bölünsün
2 mol olmalı, değil mi Meryem? Bak herif olanda yani burada herif var. Yani 2 mol olmalı ben. 7x bölünsün 2 mol yazırıq bura. Herif olanda yani onu bölmeye korkmuyoruz da. Bəs oksigenin moluna kadar eləyir. 4x gram. 4x bölünsün 32. Aha, 4x bölü 32 eləyir. Yani tutaş desem ki size A gram oksigen neçə moldu? A bölü 32 mol. Bu kadar yani. Şimdi burada hidrogenin molu 7x bölü 2, oksigenin molu 4x bölü 32. Buraya kadar karanlık bir şey var mı yoldaşlar? Hayır ben. Şimdi burada ne deyir? Deyir ki hidrogenin molu oksijenin moluna ne sefer büyüktür. Yani 7x bölü 2 bölünsün 4x bölü 32. Ne işte o büyüktür bundan onu hesaplayırız. Ve bu bölme tersine vurma demek ki tersine vurma deyirəm burada. 32 bölü 4x bölmeni tersine vurma kimi çevirir yoldaşlar. Ve burada x'ler yazılır. 4'ünden de 2, 8 demektir. 32 ile bu gelir, kalır burada. 4 vur 7, beraber 28 kalır. Bu halinde benim aram ya. Ben. Birinci kapıda 7x bölü 2'nin, ikinci kapıda 4x bölü 32'den ne işte ve böyle olduğunu taktık. Kimin sualı arkadaşlar? Bu karanda kalmadı ki. Bak bunun başka bir formada deneyebiliriz bunu. Biraz x'lerin y'lerden kaçanlar için mesela. Başka bir formada belirlemiyorlar ki. Bak tutak ki ikinci bir kabda oksijen var, birinci kabda da hidrojen var. Özümüzden bir rəqəm verebiliriz. Ama rəqəm veren de, bakın rəqəmleri de necə gəldi rəqəmlər vermək olmaz. Bir məntiqə uyğun rəqəmlər. Məsələn, ikinci kabın kütləsini durup 5 gram, 7 gram götürmək məntiq uyğun deyil. Niyə görə? Çünki ikinci qaba oksigen doldurulacaqsa, ən azından oksigenin bölünə biləcəyi bir rəqəm. Məsələn, 32 verirəm o ikinci qabın kütləsini. Və birinci qab ondan 4 dəfə daha az olmalıdır. Neçə olmalıdır? 32, 8 ola bilər. Birinci qab 8 olacaq məsələn. 8 olacaq da. Bəli. 2, 4. Sonra, tamam eləyəndə, deyir ki, ikinci qaba qabın kütləsi qədər oksigen. Yəni, 32 gram oksigen əlavə edirəm. Birinci qaba da hidrogen əlavə edirəm. Və qabların kütləri bərabərləşir. Bu qabın kütləsi olur nə qədər? 64 gram. O zaman burada 64 gramdır. Bəs bura nə qədər hidrogen tökməliyəmmiş ki, bu da 64 olsun? 56 gram tökməliyəm ki, bura hidrogeni. Bu da 64 eləsin. Düzdürmü yoldaşlar? İndi 56 gram hidrojenin nesine ne oldu? 56 bölü 2 28 mol. 28 mol. 28. 32 gram hidrojenin nesine oldu bəs? 32 bölü 32 1 mol. 16 mol. Hə da 1 mol. Hidrojenin molu 25 defa çoxdur. Bu 28 bu 1. 28 defa çoxdur. 28. Yani bu ondan daha sadə bir yoldu. Ama bu yol çox da önərdir. Bu daha rahat. Daha rahat ama bu yolu çok önermirəm. Ben bazen böyle rahat yol olsa da çünkü X'lerle işlemler veriş eləmirlər. Böyle ancak böyle katılara rəqəm koymak her daim elimizde çatmır bizim. Her yerde rəqəm koymak. Ay müəllim, riyaziyyat eləyiblər kimyanı. Ben neyle kimyanı bütün riyaziyyat eləyiblər. Şeymişim, ağa deyir sür dəriyə sür dəriyə. Ne kararlar biz de ona gedirik de neyle. O suallar düşecek. Ben size ayrı suallar işletmeyin de. Mən az bacı. Onlar elə düşecek de biz de məcbur onlardan işleyirik de. Yani bunu biz X'lerle de edebiliriz. Böyle de düzü bu daha rahat yoldu. Başka mesele. Ama her sualda rəqəm koymak alınmır. Ona göre ben her ihtimal size tənlik yollarını deyirəm ki birden tənlik olanda çaşmıyorsunuz. Deç olmasa. Tənliklerle işleyebilirsiniz. Yani her ikisinin birinden əziyanı var. Kişisine deyik de biz. Sonra. Yoldaşlar növbət sual. Səhifə 43-də 34-dən 36-ya baxardıq da. Ümumiyyətlə artıq qalır sözləri mənə biraz çətin gəlir. Bol miqdarı qalır. Sən bilim sərf olmaz. Məndə də bax o problemlər var. 34-dən. Yaxşı. Bu tam sərf olunur. Reaksiya sonra qabda olan maddələr mol miqdarı hansında doğrudur. Hmm.
Mənim orada hansının əmsalı böyük götürülürsə reaksiyaya girənlərdən ona nəzərə alıb. Biz o birisini də ona uyğun götürürük elə. Aha, baxın, hə, yəni sadəcə məsələ odur ki, yəni ikisini tutaq əmsal verilib də səbə 2x y-nin üzərinə y 2 gəlirsiniz. Bax bu reaksiyada nə görürük biz? Görürəm ki 2x y maddəsi girəndə y nə qədər girir? 2 dənə bundan girəndə bundan 1 dənə girir. Düzdürmü yoldaşlar? Bundan 2 dənə girəndə bundan 1 dənə girir. Bundan 2 mol girəndə bundan 1 mol. 2 həcm girəndə 1 həcm. İndi burada deyir ki, eyni həcmli götürürsünüz siz bunları. Eyni həcm deyəndə ikisinin də üstünə o çox olandan qoyuruq. Yəni ikisinin üstünə qoyuruq. 2 həcm, 2 həcm. Yəni ikisinin də üstünə yoldaşlar 1-1 də qoya bilərik məsələn. Amma 1-1 qoyanda biraz yorucu olur nəyə görə? Çünki bu bir həcmdə bir həcm yerləşir, amma bir həcmdən iki həcm düzəltmək olmur. Aydın demə? Buna görə ikisinin də üstünə belə bir suallar olanda çox olandan qoyuruq. Bolu boluna qoyuruq, yəni belə deyək də. İki həcm bundan, iki həcm bundan. İndi iki həcm xy reaksiya girəndə y nə qədər reaksiya girir? Bir dəqiqə. Burada 1 mol. Aha. 1 mol girdi. 2 mol. Bax 2 xy reaksiya girəndə y nə qədər girdi? 2 mol olmuyorsa 1 mol mu? Müəllimlər, maddələr 1 mol. Çox götürülübsə o demək deyil ki, hamısı reaksiya girməlidir. Bax bir reaksiyanın bu biz reaksiya tənlikləri yazırıq. Bu tənliklər boşu boşuna yazılmır. Bunların əmsalları bizə göstərir ki, bu maddələr hansı nisbətdə reaksiya girir. Bax məsələn 2 mol xy-ə 1 mol y məsələn reaksiya girir. Düzdürmü? Bu dəyişməz bir qanundur. Bu reaksiya üçün bu nisbətlər dəyişə bilməz. İndi 2 həcm xy-ə 1 həcm y girir dedik. Bundan da 2 götürmüşəm, bundan da 2 götürmüşəm məsələn. Deməli bunun ikisinə onda y-nin biri artıq qalır, hə? Y-nin aha, y-nin ikisi olmaqla deyil ki, y-nin 1 molu girir reaksiyaya. 1 molu isə nə olur? Artıq qalır. Artıq qalır, aha. Yəni bunu siz məsələn belə düşünün. Tutaq ki, mən burada çox qadın müəllimlərə belə izah edirəm. Tutaq ki, məsələn belə deyək. Bir tort hazırlayanda məsələn, tort hazırlayanda məsələn. Tutaq ki, 3 məsələn yumurta plus 2, tam dəqiq resept bilmirəm amma yenə də. Məsələn 3 yumurtadır, 2 vanildir məsələn. Tutaq bunları qatırsınız məsələn. Bir də undur falan da hər şey yazmayacağam. Belə bir şey qatdıq da tort almaq üçün məsələn. İndi bu ilə bu qədərə deyək ki, yaxşı bir şey əldə etmək üçün 3 yumurta, 2 vanil mütləq olmalıdır, düzdürmü? Yəni bu reseptin özüdür. Bundan ötəri bir tərəf olmaz. İndi tutaq ki, sizə deyirəm ki, evimizdə ikisi də bərabər miqdarıdır. Yəni nə deməkdir bu? Evimizdə ikisi də bərabər 3 yumurta var məsələn, 3 də vanil var tutaq ki. İndi 3 vanil var deyə mən zordan 3 yumurtaya 3 vanil qatmaq məcburuq yoxsa üçündən deyərik biri qalar da, düzdürmü məntiqlə? Yəni bu reaksiyalarında məntiqi budur ki, tutaq sizin qabınızda, laboratoriyada qabda 2 mol y var. Zorla 2 mol y-nin hamısını reaksiya daxil eləməli deyil axı biz. 2 mol xy-ə 1 mol y girir. O zaman 1 mol artıq qalır. Yəni belə olanda deyirsə ki, sizə ikisini də bərabər miqdara götürün. O zaman ikisini çoxdan qoyursunuz. Yəni 3 budur, 2 budur. İkisinin də üstünə 3-3 qoyursunuz. Baxıram 3 yumurtaya 2 dənə vanil girir tutaq ki. O zaman biri qaldı xaldəyəkdə kənarda tutaq ki, belə bu formada. Yəni bu işin məntiqi budur. Burada da eyni zamanda eyni məntiqlə, eyni prinsiplə işləyirik yəni. Tutaq ki, belə deyək də, amoniak reaksiyasında məsələn. Düzgün variantçıya olur, müəllim. Baxırıq, indi açıqlayacaq hər şeyini. Deməli, 3 H2-yə məsələn 1 N2 reaksiya girir. Desə ki, ikisi də eyni həcmdə götürülüb, yəni nəyə edəcəm? 3 həcmi bundan götürəcəm, 3 həcmi bundan götürəcəm. 3 həcm H2-yə 1 N2 girir. O zaman N2-nin nə olacaq? 2 həcmi? 2 həcmi artıq qalacaq. Yəni, belə sadə vermirlər axı başa düşək. İndi sual budur da yəni. Sadə verir. Düzgün cavab C variantıdır müəllim burada. İndi baxırıq, bir dəqiqə baxaq, bir dəqiqə baxaq. İndi burada... Mənim ona bir sual verim burada. Buyurun.
İndi burada hansı halda, məsəl üçün, rəsən solunda 2x, y3 yazmayın. Onu hansı halda bizə, məsəl üçün, onu da əgər verərsə, onda onu da əmsalı nəzərə alırıq da o artırma sırasında elə, yoxsa... Nə ilə əmsalını məlumə? Bax, indi x, y3 yazdıq. Bax, orada bizdən, indi məsəl üçün, burada x, y2 ilə y deyir də. Y3-ü demir. İndi bu halda biz bunu nəzərə almadıq. Amma məsəl üçün bizə x, y3 də desə əgər, onda onu da nəzərə alır. Suallarda x, y3 də verilib. Görürsünüz, cavablarda bu da var. Onu necə edirik? Onu da yazırsınız. Tax ki, mən burada nə dedim? İki həcm bu girdi reaksiyaya. Bir həcmdə bu girdi, düzdür mü? Bəli. İki həcm x, y girəndə, bir həcmdə y girəndə nə qədər x, y3 alınırdı? İki həcm bundan alınır, düzdür mü? O zaman, deməli, yekun olaraq qərar belə gəlirik ki, iki həcm x, y reaksiya girdi və bundan yerdə qaldı mı? Qalmadı yerdə. Sıfır. Y-dən iki həcm idi. Bir həcmi girdi və yerdə bir həcm bundan qaldı. X-Y3 də reaksiya nəticəsində iki həcm alındı. Düzdür mü? İndi bunları müqayisə edirik. Yəni, nəticə olaraq, X-Y3-ün həcmi Y2-dən böyük olmuş olur. Aydın deyil. Aydın. İndi məsələn, tutaq ki, digərinə bax. Onda 35-i mən deyim, 35 onda A olacaq. Hə? 34 B, 35 də A. Baxaq, 3 həcim bundan var, 3 həcim bundan var. İkisinin də üstünə bolu-boluna qoyuruq, yəni ən çoxundan. Eyni həcim deyirsə, eyni kütlə desə, məsələn, çoxun kütləsindən. Tutaq ki, məsələn, eyni 2 plus, məsələn, 3H2. İkisində eyni kütlə deyir, məsələn. Altına yazıram, bu 6 qram edir 3H2-nin, bu da 28 qram. İkisində bərabər kütlə götürülüb deyir. İkisinin üstünə bolu-boluna qoyuram. 28 bundan, 28 bundan. 28 azota nə qədər hidrogen lazımdır? 6 hidrogen lazımdır. O zaman hidrogen 28 götürülmüşdür, 6-sı girdi. 22-si artıq qaldı məsələn. Yəni, prinsip olaraq, hamısı eyni şeydir bunlar. İndi burada 1 buna, 3 bundan lazımdır. Bolu boluna qoyduq dedik. 3 bundan, 3 bundan. İndi 3 y-ə nə qədər x lazım idi? 1 x lazım idi. O zaman x-in 2-si bəli, artıq qaldı. Y-də girdi, qutardı. Y-də girdi, qutardı. X-y-si 2 mol alındı. Bəli, 2 bundan, 2 də bundan. Bunlar bir-birinə bərabərdirlər. Çox sağ ol, Məmə. Buyurun, siz sağ olun. Ən çətirmə gələn. Bunları praktika. Bunların üzərinə deyir, praktika eləyək çoxdur. Vərdişi, artıq vərdişi otursun. Hə, İndi 36-da da məsələn istəyirsiniz, baxa bilərik. Yazmamışsınız sən. Mümkünsə. Baxaq. Onda siz deyin, görək özünüz. Deməli, X və Y qazları qarışığı 100 litrli həcmi 80% Y-dən ibarətdir. Onda bunu 20% də X-ə aiddir. Bəli, nə deyirsə, baxın, şifahı yox. Nə deyirsə, onu yazmalıyıq. 100 litrin 80% Y-dirsə, nə deməkdir bu yoldaşlar? 20% x-ə gedir. 80 litr y var deməkdir, düzdür mü? 100-ün 80% x-ə deməkdir, elə. 80 litr y deməkdir və 20 litr x deməkdir. Bunu yazdıq burada, əlimizin altında olsun. Sonra nə deyir bizə? Bu qazlar aşağıdakı kimi reaksiyaya daxil olur. Yəni x-dən 1 mol, y-dən 3 mol. 2 mol da z-imiz alınır, düzdür? Buna görə deyir, hansı ifadə doğru deyil. Bir-bir variantları yerinə qoyub yazırıq da. Yox, elə şey yox. Bax, burada variant əlimizdə durur da, hər şey 20 litr bundan, 80 litr bundan. Birinci, baxın, bir şey var. İxtisara geçsək, 1-in 4-ə. 1-in 4-ə, axı nisbət 1-in 3-ədir bəs. İxtisara geçsək, 1-in 4-ə eləyir. Amma bir nisbət 1-in 3-ədir. Deməli, onda 1 mol y artıq qalır. Deməli, bu lazım. Onda 1 mol y artıq qalır. İndi həcmlə lazımdır, da bizə 1 moldan yox. 1 mol deməyək. Həcmlə. Neçə litr artıq qalır belə deyək də yəni? 22-dən onda 4 edir. Yox, başa düşdüm. 20 litr artıq qalır da. Bəli, 20 litr. Bir molumuz 20 litr artıq qalır.
20 litr artıq qalır. Bu doğrudur. A variantı doğrudur. A variantı. X 20 litr daxil olur. Bu da doğrudur. 20 litr Y reaksiyaya daxil olur. Bu yanlışdı axı. Bəli, yanlışdır bu. Bax, buradan görünür ki, yoldaşlar, bax, 1X'e 3Y girir. Yəni, X 20 olsa, Y 60 girməlidir. Nə olsun 80 var? 80 var, deyəmizin zorla reaksiyonu daxil edilməlidir ki, 80 var, 60 girəcək, 20-si artıq qalacaq. Hı-hı. Aydın, nə? Ağlaymış. Aydın, təşəkkür. 60 girdi, 20-si artıq qalacaq. Bu nisbətlər həmişə. Həmişə bu nisbətlər. Məsələn, indi tərsini eləsək tutaq ki, tərsini eləsək. 3 həcm buna, 1 həcm bundan lazımdır, məsələn. 80 litr buna nə qədər bundan lazımdır? 80 vur 1 bölək 3 edir, haradasa deyək ki, 30 litr. Axı bizim x-imiz 20 litrdir, 30 litr yoxdur da. Yəni, bunun 80 litrini reaksiya daxil eləmək üçün o qədər x yoxdur. Həmişə azla kifayətlənməliyik. Bir də onu bilmək istəyirəm. Qayda aza görə həmişə. Həmişə aza görə. Bax, həmişə aza görə. Onu nə təriyyədə saxlayın da, tutaq ki, məsələn. Bayaq dediyim misala gələcəm, indi yenə. Məsələn, nətə demişdik biz tarifimizi, bir dəqiqə baxaq. Tutaq ki, məsələn, bayaq bir dənə şey verdiyə, düzdürmü? İndi bunda tutaq ki, məsələn, belə bir sual verim sizə. Tutaq ki, indi bir nəsə bir tort hazırlamaq istəyirsiniz indi. Burada evinizdə, məsələn, bununla bu tarifdən çıxmaq olmaz, düzdürmü? Bu, biz elə bir şey, reaksiyanın mexanizmi kimi, reaksiyanın o şey kimi, aparılma şərti kimi, nisbətləri kimi. Belə bir dənə şərtimiz var. Bundan da tərəfə bu tərəfə çıxmaq olmaz. Yoxsa düzgün bir şey alınmır da, belə deyək. İndi burada evinizdə elə bil ki, 9 dənə məsələn yumurta var, məsələn. 90 yumurta var. Vanil isə 2 dənədir. İndi nə edə bilərsiniz sizcə? Məntiqlə düşünək. 6-sını götürər. 6-sı artıq qalacaqdır. 3-ünü götürər. 3 dənədir. Yəni, burada 9 yumurtaya uyğun tort pişirmək olar, yoxsa 2 vanilə uyğun tort pişirmək olar, məsələn, məntiqlə. 2 vanilimizdə. Ha, çünki buna uyğun yetəcək qədər bundan yoxdur, düzdür mü? İşi tənzimləyən nədir burada? Az olan. Vanil. Çalışırsınız, aha, buna vanil, uyğun hazırlayasınız. Çünki bu azdır deyə, bunun çox olmağının bir mənası yoxdur artıq. Bu nə qədər də çox olsa, bu yazdı 2 dənədir deyə, buna uyğun hazırlamalısınız. Yəni, burada məsələn, Y 1000 litrdə olsa, 10.000 litrdə olsa, X 20 litrdir cəmi. Siz X-ə uyğun. Əlimizdə olana uyğun. Əlimizdə olan azdırsa məsələn, aza kifayətlənməliyik məcburən. Ona uyğun işləməliyik. Çox nə qədər çox olur olsun, ona uyğun mütənasib olaraq girəcək bu maddədən yoxdursa, bir mənası yoxdur artıq bunun. Yəni, həmişə işi tənzimləyən, işi, belə deyək də, görən orada ən az olandır. Ən az olan. Az olanı birinci tapmalısınız. Reaksiyaları da az olanı tapanda, həmişə maddənin üstündə, məsələn, bir rəqəm yazırıqsa, tutaq ki, bayaq elədik məsələn. Bu 20 idi, bu da 80 idi. Bunu tapmağın da rahat yolu, hansı azdır, bunu görmək istəyirsinizsə, baxın yoldaşlar, qətiyyən kənardan belə gözlə baxıb, biri az görünür, 20-80-dən azdır, belə yox, belə şey olmaz. Burada əmsallar deyə bir şey var, bu sizi çaşdıracaq. Ona görə həmişə bunun altında 1 həcm, bunun altında 3 həcm yazırsınız. Və nisbətlərə baxırsınız. 20 bölək 1, 80 bölək 3. Hansı azdırsa bu nisbətlərdən çıxan nəticədə, o deməli, az olandır. Məsələn, 20 bölək 1 nə eləyir? 20. 80 bölək 3 nə eləyir? Harada eləyir 80 bölək 3-ün? Nə qədər yoldaşlar? 20 neçə eləyir? Düzdürmü? 23 falan eləyir, harada sən.